Ustalardan biri deyir, bir nəfər həmişə dua elərdi ki, ilahi mənə oğul ver. Subay idi. Deyir, ona deyərdim ki, ay kişinin oğlu, bir arvad olsun, sonra oğlu dua elədi. O arvad olmadan nə dua edirsən? Allah mənə oğul ver. Deyir, Allah mənə oğul ver. Mən övlad istəyirəm. Arvad boş şeydir. Demək, qardaşlar, bir salihə, qadın özün üçün dua elə ki, Allah sənə o salihə xanımdan bir övlad versin. Allah mənə oğul ver, boş verin deyir. Nəysə, bizim ustad nəql edir, müəllimimiz deyir, bir xanımla evləndi. Allah Subhanahu və Teala o xanımdan ona bir övlad verdi. Övlad dünyaya gələn kimi qadın öldü. Azad olan vaxtı xanım öldü, uşaq qaldı. Düşdü bəlaya, düşüb uşağın dalınca, uşağa baxsın, nə eləsin falan. Deyir, ona dedi ki, sən duanı doğru düzgün eləmirsən. Əzizlər, dua müminin silahıdır, mən həmişə bunu deyirəm. O silahdır, o həm hücum vasitəsidir, həm də müdafiə vasitəsidir. Sən onu doğru düzgün istifadə elədin, o silahdan yaxşı nəticə verir. Pis istifadə elədin, nədir? Pis nəticə verir.